Donuz orqanlarının insanlara naql edilməsi əməliyyatları davam edir. Bu dəfə Bostondakı Massachusetts Ümumi Xəstəxanasının cərrahları ilk dəfə olaraq insana donuz böyrəyi köçürüb. Prosedur dünyada ilk uğurlu əməliyyatdır. Massachusetts Naqliyyət Departamentinin meneceri olan 62 yaşlı xəstə Rick Lyman böyrək xəstəliyindən əziyyət çəkirmiş. Əməliyyat uğurla keçdiyi üçün tezliklə pasiyentin xəstəxanadan buraxılacağı gözlənilir. Xəstəxananın böyrək transplantasiyasının tibbi direktoru doktor Leo Riella mətbuat konfransı zamanı onu gözyaşlarını saxlaya bilməyib. Həkim bu əməliyyat vasitəsilə dünyada minlərlə insanın xilas olacağını bildirib. Xatırladaq ki, 10 gün əvvəl Çinin Xijin xospitalında isə klinika ölüm keçirmiş 50 yaşlı kişiyə donuzun qaraciyəri transplantasiya edirmişdi. Həmin xəstənin də vəziyyətinin qənaətbəxş olduğu bildirilir.